Diyecek. Mübari sabahınız hayırlı olsun. Sabahınız xeyir olsun İslam. Hazırda paytaxt Kiyevdəyəm, Ukraynada. Kiyevdə ötən gün günortadan sonradan başlayaraq Kiyev vilayətə də daxil olmaqla demək olar ki, Ukraynanın bütün vilayətlərində əsasən mərkəzi şimali və şərqi vilayətlərində hava həyəcan siqnalı və Rusiya tərəfindən hava hücumu ara vermir. Xüsusilə gecə səhər saatlarına qədər Kiyev vilayətinə, Kiyev şəhərinə, Belarusiya ərazisindən İran istehsal olan Şahid 136 dronları və raketlərlə hücumlar olub. Bunların hamısının qarşısı Ukrayna hava hücumundan müdafiə sistemindən alınıb. Yəni havadaykən zərərsizləşdirib. Hazırda da hava həyəcan siqnalı davam edir. Bir neçə dəqiqə öncə səhər saatlarından başlayan hava həyəcan siqnalları səs olaraq dayandı, amma müddəti hələ dayanmayıb. Bütün vasitələrlə əhaliyə xəbərdarlıq olur ki, zirzəmlərə keçmək lazımdır, sığınacaqlara keçmək lazımdır. Çünki uzaq məsafədən Kiyev istiqamətinə, Çernikov istiqamətinə, o cümlədən Jitomir istiqamətinə uzaq mənzilli raketlər göndərilib. Yaxın vaxtlarda, yaxın zamanda onların Kiyev ərazisinə düşməsi gözlənilir. Amma buna baxmayaraq Ukrayna hava hücumundan müdafiə sistemi hazır vəziyyətə gəlib onları havada zərərsizləşdirmək istəyirlər. Amma onu da qeyd edeyim ki, İslam, elə raketlər var ki, məsələn, elə tipli ballistik raketlər var ki, mən bilmirəm, son günlər Ukraynanın aldığı hava hücumundan müdafiə sistemləri onun öhdəsindən gələcək yoxsa yox, amma yanvarın əvvəlində Ukrayna hərbi rəhbərliyinin verdiyi məlumata görə Ukraynada hava hücumundan müdafiə sistemində elə imkanlar yox ki, məsələn, İskəndərin və digər ballistik raketlərin havada məhv eləməsinə tam olaraq nail olsun. Amma o açıqlamadan sonra Ukrayna bir sıra hava silahlarla və hərbi sursatla təchiz olundu. İndi bilmirəm, onun arasında onları məhv edəcək bir texnika var yoxsa yox. Amma belə bir təhlükə var idi, təxminən 2-3 həftə bundan əvvəl. Paralel olaraq, ötən gecə səhərə qədər Zaporojye vilayəti, Dnepropetrovsk vilayəti, ümumiyyətlə Ukrayna mərkəzi Kirovoqradsk vilayəti, ümumiyyətlə Ukraynanın bütün mərkəzi vilayətlərdə hava hücumuna məruz qalıb. Nəticədə Dnepropetrovsk vilayətində, xüsusilə Zaporojye vilayətində olduqca ciddi dağıntılar yaranıb, dağıntılara məruz qalıb. Donetsk vilayəti istiqamətində də vəziyyət olduqca gərgindir. Artıq siz də qeyd elədiniz, Solidar şəhərinin işğal olunması, daha doğrusu Solidar rayonunun işğal olunması Bakhmutuna avtomatik olaraq mühasirəyə alma imkanlarını artırır, amma ötən axşam da hərbiçilərdən aldığım məlumata görə onlar maksimum çalışırlar ki, buna imkan verməsinlər. Çünki Bakhmutun mühasirəyə alınması avtomatik Donetsk vilayətində vəziyyətin Ukrayna silahlı qüvvələrinin əleyhinə dəyişdirilməsinə, ciddi əleyhinə dəyişdirilməsinə zəmin yaradır. Hazırda döyüş, ümumiyyətlə gərginlik bu istiqamətdə davam edir. Ən əsası isə bu dəqiqə sizlə danışdığımız yerdə, hazırda söhbət elədiyimiz yerdə Ukraynada ilin əvvəlindən 4-cü dəfədir ki, artıq ölkə üzrə hava həyəcan siqnalı verilib, hava həyəcan siqnalı davam edir və Kiyevin hazırda kütləvi raket hücumuna məruz qalma təhlükəsi var hazırki dəqiqələrdə. İslam. Aydındır, mübariz. Təşəkkür edirəm. Üzr istəyirəm. Üzr istəyirəm. Verilən səhərə qədər bu olan raket zərbələri, hansı ki mən qeyd elədim, mərkəzi və şərqi Ukraynanın vilayətlərində, o cümlədən hətta Kiyev vilayətində bu son günlər az-çox bərpa olunan enerji infrastrukturunu təzədən olduqca bərbat hala gətirib. Hazırda Kiyev vilayətində, o cümlədən mərkəzi vilayətlərdə demək olar ki, əksər infrastrukturlarda, əksər yaşayış yerlərində enerji və internet böhranı yaşanır bu dəqiqə. Aydındır. Təşəkkür edirəm, mübariz. Çox sağ olun. Özünüzü qoruyun.